31 mart Azərbaycanlıların soyqırım günü ilə əlaqədar Salyanda keçirilən mərasimin iştirakçıları əvvəlcə soyqırım qurbanlarının xatirə kompleksini ziyarət ediblər. Terroru dövlət siyasətinə çevirən Ermənistanın işğalçılıq siyasəti ilə 1918-ci ilin martında Salyanda üzləşib. Yüzlərlə insan erməni vəhşiliyinin qurbanı olub. Bugün də Salyanın yaşlı sakinləri mart qırğınını ağrı ilə yad edirlər. Türk ordusunun soydaşlarımızın köməyinə gəlməsi Salyanda faciənin miqyasını nisbətən azaldıb. Şəhid olaraq Salyan şəhər qəbristanlığında uyuyan iki türk əskərinin məzarı da həmin günlərdən xəbər verir. Anın mərasiminin iştirakçıları türk əskərlərinin məzarları üzərinə də gül dəstələri düzüblər. Cəlilabadda 31 mart Azərbaycanlıların soyqırım günü ilə